Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Aprel ayının 2-si 2024-cü il tarixində olan yekun xəbər buraxılışımızı təqdim edirik. Xocavənddə fəhlələri daşıyan mikroavtobus aşıb, həmçinin Azərbaycan rəsmi Bakı Fransa ilə bağlı bir bəyanat yayıb, onu da diqqətinizə çatdıracaq. Xocavənd rayonunda fəaliyyət göstərən şirkətlərdən birinə məxsus fəhlələri daşıyan mikroavtobus aşıb. Hadisə rayonun Cəmiyyət kəndində qeydə alınıb, belə ki, Biləsuvar rayon sakini Pənah Quliyevin idarə etdiyi Mercedes markalı sərnişin mikroavtobusunun əyləc sistemində yaranan nasazlıq səbəbindən sürücü idarə etməni itirib və mikroavtobus aşıb. Qəzada mikroavtobusda olan ümumilikdə 17 nəfərdən 9-u xəsarət alıb, həmin şəxslərə ilkin tibbi yardım göstərilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupunun baş inspektoru polis kapitanı Aslan Qiyaslı faktı təsdiqləyib, bildirib ki, faktla bağlı Xocavənd rayon polis şöbəsində araşdırma aparılır. Aprelin 2-sində Fransanın Avropa və Xarici İşlər Naziri Stefan Sejurnenin Parisdə Amerika dövlət katibi ilə birgə mətbuat konferansı zamanı Azərbaycana qarşı səsləndirdiyi əsassız iddialar növbəti dəfə Fransanın bölgədə açıq-aşkar gərginlik yaratmaq və sülh prosesinə mane olmaq səylərinin bariz nümunəsidir. Bu barədə Xarici İşlər Nazirliyimizin mətbuat katibi Ayxan Hacızadə vəziyyəti şərh eləyərkən bildirib və qeyd edib ki, Azərbaycan ərazilərini 30 ilə yaxın müddətdə işğal altında saxlayan 1 milyona yaxın azərbaycanlını öz doğma torpaqlarından didərgin salan kütləvi qırğınlar və insanlıq əleyhinə cinayətlər törədən Ermənistanın Fransa tərəfindən sülhpərvər ölkə kimi təqdim edilməsi bu ölkənin həm vasitəçiliyi dövründə, həm də 44 günlük vətən müharibəsindən sonra yürütdüyü siyasətin nə qədər saxta olduğunu nümayiş etdirir. Bununla yanaşı Ermənistanın geniş şəkildə silahlanmasını həyata keçirən, bölgədə militarizmi təşviq edən Fransa tərəfinin Azərbaycanı agresiv ritorikada təqsirləndirməsi qəbul edilməzdir. Azərbaycanın BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına ev sahibliyi kimi məsul vəzifəni yerinə yetirdiyi bir dönəmdə ölkənin imicinə xələl gətirmək məqsədi güdən və sədrliyimizi hədəf alan bu kimi çağırışlardan çəkinilməsinin Fransa və dünyamız üçün daha faydalı olacağını hesab edirik. Məhz Fransa kimi ölkələrin son 30 ildə Ermənistanın təcavüzünü örtbasdır edən siyasətinin heç bir fayda vermədiyi hər kəsə aydın olmalıdır. Bununla Fransa tərəfi anlamalıdır ki, onun tərəfindən həyata keçirilən bu kimi destruktiv fəaliyyət nə qədər ki, bu fəaliyyətə son qoyulmayıb, bu həm Fransanın zərər görmüş imicinə, həm də hər vəclə müdafiə etdiyi Ermənistana xeyir gətirməyəcək. Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev Ukraynanı artıq terrorçu dövlətə çevrildiyini bildirib və bu barədə Telegram kanalında qeyd edib, keçmiş Ukraynanın beynəlxalq səviyyədə terrorçu dövlət kimi tanınmasının vaxtının çatıb çatmaması ilə bağlı mübahisə yaranıb. Bu müzakirə tamamilə xolastikdir. Əslində Ukrayna artıq öz və əcnəbi vətəndaşlarını sərbəst şəkildə öldürən terrorçu dövlətdir. Ukrayna onları şəhərlərdə, səngərlərdə öldürür, hətta həbsxanalarda da öldürür deyə deməli Medvedev qeyd edib. Bu arada dəyərli izləyicilər, Azərbaycan futbol üzrə Azərbaycan kubokunun yarım final mərhələsinə start verilib və ilk qarşılaşmada Neftçi Qarabağı qəbul edib. 4-0 hesabı ilə Qarabağ komandası qalib gəlib və qolları Toral Bayramov, Marko Yankovic və Nəriman Axundzadə vurub. Qollardan ikisini Toral Bayramov vurub. Qeyd edək ki, yarım final mərhələsinin Zirə-Qəbələ dueli aprel ayının 3-ündə, yəni sabah baş tutacaq hər iki cavab qarşılaşması aprel ayının 24-ündə keçiriləcək. Azərqaz İstehsalat Birliyinin sabiq baş direktoru Ruslan Əliyevə yeni vəzifə həvalə edilib. O, bundan sonra Azərenerjidə çalışacaq və departament rəhbəri kimi fəaliyyətini davam etdirəcək. Qeyd edək ki, Ruslan Əliyev martın 11-də SOKAR prezidenti Rövşən Nəcəfin əmri ilə Azərqazın baş direktor vəzifəsindən azad edilib. Dəyərli izləyicilər, bu aprel ayının daha doğrusu ikisinə olan sonuncu xəbər buraxılışımız idi. Digər məlumatlarımızı isə növbəti buraxılışlarımızdan izləyə bilərsiniz. Hələlik.